Bəs deyil ancaq böyrəkdir. Bunu mənə ver bunu. Bir dənə bunu, bir dənə bunu. Yox, yox, getdi. O. Əlim yandı, gözüm də çıxdı. Qo, gətirin boş qabımı gözlə. Ciyər axşamına gələsən, ciyəri də ocaq başından yeməyəsən. Nuş olsun. Təşəkkür edirəm. Bir-birini də ver də, nə olar əlin açıq olsun. Aşığımız bir üçün, səniz bizim. Çox sağ ol. İndi bunun dadına baxacağım. Qoy biraz soysun. Gözəlliyinə bax, rənginə bax. Mənim ətrafımdakı insanlar deyir ki, sənin səhifənə girən kökəlməyə meyilli olur artıq. Çünki deyir, ən tox vaxtımızda belə səhifədəki yeməklərə baxırıq, iştahımız açılır. Biz yeyən xalqıq. Yeyib içəndən qorxmayın. O adam ki, iştahlıdır, ondan ziyan gəlmir. Dadına baxın. Bu qara ciyərdir, mən necə yumuşaqdır. Gəl, yumuşaq. Soysun da. Olma yox. Əsir qazanmışsın. Almanların başında olur deyə kaska. Onlar oxşuyur. Banu Lenişi efirdədir. Necə gözəl. Demək bu toyxana mərəkə üçündür də o yekə. Mərəkədə ən çox o işlənir, bir də bu gəl, işlənir. Gəl, gəl. Ən çox bax, baba, bu hacatlarımız işləyir bizim. Aha. Bax, bax, bunlar işləyir. Hacat nədir? Bunlar yanı işlədiyimiz hacatdır, dana. Hə. Bizim dildə elə deyirlər. Mənə bax, bir də bunu, bax bunu, hə. Bunun adı nədir? Bunun adı bizdə Kəfkül deyirlər, Lənkəran zonasında. Kəfkir, Kəfkir. Yaxşı, bəs bu? Bunu da burada soğan qarışdıran deyirlər. Əsl adı nədir? Soğan qarışdıran. Yox, yox, bunun bir adı var. Nə bilim, adın... Qoy, anamdan soruşum. Telefonum hanı? Yaxşı, mən bunu çəkib anamdan adını soruşarım. Bu, bə, bu nədir onda bu? Bu da aş süzəndir. Nasıl? O de o. Siniyə ona mecmai deyirik. Mecmai. Bəs bu? Bu tiyəndi. Bu tiyəndi, bu ləyəndi. Bu tiyəndi? Bəli. Bu da ləyəndi. Bu da ləyəndi. Hə, xamir ləyəndi. Altındakı da vedirədir. Hə. Altı da yoxdur. Hə.